Daxili İşlər Nazirliyi Bakıya giriş çıxışa sərbəst icazə verildikdən sonra kütləvi sərnişin daşımayan necə nəzarət olunması barədə məsələyə aydınlıq gətirib. Daxili İşlər Nazirliyinin Baş Dövlət Yol Polis İdarəsinin mətbuat katibi polis polkovniki Kamran Əliyev bildirib ki, qeyri-qanuni sərnişin daşımaya stasionar postlarda və inzibati ərazilərin daxilində nəzarət olunacaq. Avtobuslarla qanunsuz sərnişin daşıması məsələsi ilə bağlı bildirirəm ki, bizim rayonlararası yollarda kifayət qədər stasionar postlarımız var. Yəni, şərt deyil ki, konkret karantin postunda sərnişin daşımaya nəzarət olunsun. Bildiyiniz kimi, sərnişin nəqliyyatının, yəni avtobus və mikroavtobusların hərəkətinə yalnız avtovağzallardan icazə verilir.